Bugün səhər saatlarından başlayaraq Gəncə şəhər ərazisində əsən güclü küləyin maksimal sürəti 25-30 metr saniyə təşkil edib. Axşam saatlarına qədər əsən külək şəhərin müxtəlif ərazilərində 50-yə yaxın iri və orta gövdəli ağacları aşırıb. Bugün səhər saatlarından başlayaraq Gəncə şəhər ərazisində əsən güclü külək təxminən şəhər ərazisində 30-dan artıq iri gövdəli ağacın aşmasına səbəb olur. Və biz hal-hazırda şəhərin ana prospektlərindən biri olan Heydər Əliyev prospektindəyik ki, burada da gördüyünüz kimi ağacın yaratdığı fəsad səbəbindən nəqliyyat vasitələrinin hərəkəti tam şəkildə məhdudlaşdırılıb və qəzalı şəraitdə olan ağacların tam şəkildə zərərsizləşdirilməsi prosesi həyata keçirilir. Güclü külək əsasən avtomobillərə və fərdi yaşayış evlərinə zərər vurub. Hətta bəzi yaşayış massivində evlərə elektrik verilməsində fasilələr yaranıb. Bununla yanaşı şəhərin bəzi ərazilərində qaz boruları da zədələnib. Güclü külək nəticəsində böyük bir çınarı külək yıxdı evlərimizin üstünə. Ev dam örtüklərini, evlərin patologlarına zərər vurdular. Səhərə yaxın yatmışdıq, uçdu, ağaç qırıldı, uçdu, bütün şifir, mifir, hamısı evin içində uçdu, töküldü yerə, bakın suyumu, hamısı evin içindən biri oldu. Qərb bölgələrində gözlənilən küləkli hava şəraiti haqqında Milli Hidrometeorologiya Xidməti tərəfindən narıncı xəbərdarlıq da edilib. Güclü külək zamanı yüngül konstruksiyalar və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin həmçinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Şimşək çaxması zamanı vətəndaşları evlərdə olan, yəni olduqları yerlərdə elektrik cihazlarını şəbəkədən ayırmaq, stasionar rabitədə daxil olmaqla, mobil rabitə ilə yəni istifadə etməmək, danışmamaq, həmçinin navalçalardan, antinalardan və elektrik ötürücülərindən uzaq durmaq, açıq havada olarkən isə avtomobillə hərəkət etdikləri zaman avtomobili saxlayıb, yəni ildırımın bitməsini gözləmək tövsiyə olunur. Qeyd edək ki, hazırda Gəncə Qazax bölgəsində güclü külək əsir və küləyin maksimal sürəti 25-30 metr saniyə təşkil edir. Mayın 27-sinə dək davam edəcək qeyri-sabit hava şəraitinə və onun yaratdığı fəsadlara görə aidiyyatı qurumlar birgə iş aparırlar. Xaliq Qurbanov, Fuad Quliyev, Səbinə Bayramova, ASTV Xəbər.